بسم الله، الحمد لله والصلاة والسلام على رسول الله وبعد. مؤلف رحمه الله بيقول كي فضل الاستغفار بعد الوضوء. دستمزدان سورة استغفار فزلته. عن أبي سعيد الخدري رضي الله عنه عن النبي صلى الله عليه وسلم أنه قال: من توضأ فقال سبحانك اللهم وبحمدك أشهد أن لا إله إلا أنت أستغفرك وأتوب إليك، كتب في رق ثم طبع بطابع فلم يكسر إلى يوم القيامة. Resulullah s.a.v. buyurur ki, kim dəstəmaz alandan sonra bu kəlməni deyərsə, Subhanək Allahum bəhəmdik və şədən lə iləhə illə əntə və əstəxfuruqə və atubə ilik, o kəlmə bir dəriyə yazılar, sonra çap olunlar, qiyamət gününə kimi o heç vaxt sınmaz. Və anhu radiyallahu anhu أنه قال: من قال إذا فرغ من وضوئه سبحانك اللهم وحمدك وأشهد أن لا إله إلا أنت أستغفرك وأتوب إليك، ختمت بخاتم ثم رفعت تحت العرش فلم تكسر إلى يوم القيامة. أبو سعيد الخدري'den gelen başka rivayette buyurur ki, kim destemazdan sonra bu kelimeyi diyerse, bayağı zikri diyerse, o güzel sonlukla xitamlanar, sonlanar. Sonra ərşin altına qaldırırlar. O qiyamət gününə kimi sınmaz. Fadlus siwak. Misvakın fəziləti. An Ummu Habibə radiyallahu anhu qala: Semi'tu Rasulullah sallallahu aleyhi ve sellem yaqul: Laula an ashqa li ummati la amartuhum bis siwak inda kulli salah kama yatawaddaun. Ummu Habibə radiyallahu anha'dan gələn hədisdə Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki: Mən ümmətimə ağır olmasını, ümmətimə əgər ağır olmasaydı, onlara hər namazdan sonra sivakı əmr edərdim, necə ki, dəstəmaz əmr olunub. Ənnəbəs radiyallahu anhümə qalə Rasulullah sallallahu aleyhi ve selləmə umirtu bis sivak hətta xaşitu ən yuhə iləyə fih. Ənnəbəs radiyallahu anhümə gələn hədistə Rasulullah sallallahu aleyhi ve selləm buyurur ki, mən sivaka əmr olundum, hətta qorxdum ki, bu mənə vəhiy olunar. Və anə əşrar zəvcün nəbi sallallahu aleyhi ve selləm, annəbi sallallahu aleyhi ve selləm, ənəhu qalə: Fəddu s-saləti bis-sivak alə-s-salə bi qeyri s-sivak 70 di'fən. Bu hədis zəifdir. Bu hədisdə buyurur ki, Rasulullah sallallahu aleyhi ve selləm, namazın sivaksız namazın sivaklı namaza olan fəziləti 70 dəfə artıqdır. Bu hədis zəifdir. Ana bi hurayra radiyallahu anhu an nabi sallallahu aleyhi ve sellem qala: laula an shaqqa li ummati la martu bis siwak inda kulli salah. Mən ümmətimə ağır olmasın, əgər ümmətimə ağır olmasaydı, mən onlara hər namazdan sonra misvaklanmağı əmr edərdim. Ana Aişə radiyallahu anha an nabi sallallahu aleyhi ve sellem qala: as-siwak matratu lil-fam mardatu lir-rabb. Siwak Rəbbinin razılığı, ağzın təmizliyidir. An Cabir ibn Abdullah radiyallahu anhuma qala Rasulullah sallallahu aleyhi ve sellemə: İzə qam əhədukum yusalli minəl leyli fəl yəstək fəinə əhədukum izə qara fi salatihi vədə mələkun fəhu alə fihi və la yəqruc min fihi şeyun illə daxla fəməl mələk. Cabir radiyallahu anhuma gələn hədisdə buyurur ki, Rasulullah sallallahu aleyhi ve sellem belə dedi: Sizdən biriniz gecə durub namaz qılan vaxtı qoy misvaklansın. Həqiqətən siz gecə namazında oxuyarsınızsa, namazınızda oxuyarsınızsa, mələk öz ağzınızı sizin ağzınıza qoyar. Ağzınızdan çıxan hər bir şey mələkin ağzına daxil olar. Ənbi Şəhəb radiyallahu anhu qala Rasulullah sallallahu aleyhi ve selləmə: İzə qamə əhədukum fətəvəddə leylən əv nəhərən fəəhsənə vudaəhu fəstənnə ثم قام فصلى أطاف به ملك ودنا منه حتى يضع فاه على فيه فما يقرأ إلا في فيه وإذا لم يستن أطاف به ولم يضع فاه على فيه وكان رسول الله صلى الله عليه وسلم لا يقوم إلى الصلاة حتى يستن. ابن شهاب قال حديث رسول الله صلى الله عليه وسلم بلا بيرور كم sizdən biriniz gecə və yaxud gündüz durub namaz qılan vaxtı dəstəmazını gözəlləşdirsin və sivaklansın, sonra durub namaz qılarsa mələklər onun başında halqa halında durar və ona yaxınlaşar, hətta ağzını onun ağzına qoyar, onun
ağzından oxuduğu hər bir ayə onun mələkin ağzına girər. Əgər sivaklanmasa, onlar sadəcə onun başında halqa şəklində durarlar, ağzını ağzına qoymazlar və Rasulullah sallallahu əleyhi və səlləm namazına sivaksız namaza durmazdı. Bu hədisi isə İbn-i Şəhəbə Mursəldir, İbn-i Şəhəbindən gələn hədisdir. Daha doğrusu Allah bilir, subhanəkallahu mühəmmədə qəşələnə əliyyə ələtə və səhvədə. Burada gələn hədisdə namazdan sonra demişəm, namazdan əvvəldir bütün sözlər. Daha doğrusu Allah bilir.